Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Vətən müharibəsində silahlı qüvvələrimizin 2783 nəfər hərbi qulluqçusu həlak olub. Onların sırasında 103 nəfər hərbi qulluqçunun din analiz metodu ilə şəxsiyyətinin müəyyən edilməsi üzrə işlər davam etdirilir. Oxu24.com xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilib. Qeyd olunub ki, 100 nəfərdən çox hərbi qulluqçumuz isə itkin düşmüş hesab olunur. Onların tapılıb ailələrinə məlumat verilməsi üçün zəruri tədbirlər görülür. Hazırda 1245 nəfər hərbi qulluqçumuzun tibb müəssisələrində müalicəsi davam edir. Həlak olan hərbi qulluqçuların adları, təvəllüdü, rütbəsi və keçdiyi döyüş yolu barədə təfərrüatlı məlumatlar əlavə olaraq ölkə ictimaiyyətinə təqdim olunacaqdır. Aidiyyəti dövlət qurumlarının əməkdaşlarından ibarət komissiya bu istiqamətdə fəaliyyət göstərir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik, məlumatda bildirilib. Prezident İlham Əliyev Vətən müharibəsi şəhidlərinin xatirəsinin yad edilməsi haqqında sərəncam imzalayıb. Oxu24.com-un məlumatına görə, sərəncam canlarını Azərbaycan Respublikasının ərazi bütövlüyü yolunda qurban vermiş vətən müharibəsi şəhidlərinin əziz xatirəsini yad etmək məqsədi daşıyır. Sərəncamla Azərbaycan Respublikasında vətən müharibəsi şəhidlərinin xatirəsini yad etmək məqsədi ilə 2020-ci il dekabrın 4-də saat 12:00-da 1 dəqiqəlik sükut elan edilib. Nazirlər Kabinetinə sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılıb. Azərbaycan tərəfi etnik və dini mənsubiyyətindən asılı olmayaraq, bərabər şəkildə və ayrı seçkilik olmadan bütün Azərbaycan vətəndaşlarının hüquq və azadlıqlarını təmin edərək Azərbaycan Respublikasının Dağlı Qarabağ bölgəsinin ərazilərində yaşayan erməni əsilli vətəndaşlarını ölkənin siyasi, sosial, iqtisadi məkanına yenidən inteqrasiya etməkdə qərarlıdır. Bu baxımdan Azərbaycan Respublikasının Konstitusiyası möhkəm hüquqi bazanı təmin edir. Report xəbər verir ki, bunu ATƏT-in Nazirlər Şurasının 27-ci iclasında Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov çıxışı zamanı deyib. Nazir bildirib ki, münaqişənin əhatə etdiyi ərazilərdəki Azərbaycanlı və erməni sakinlərinin Azərbaycanın suverenliyi və ərazi bütövlüyü çərçivəsində bir-birlərinin təhlükəsizliyinə, etnik və dini mənsubiyyətinə hörmətə əsaslanan ilk birgə yaşayışı təmin edilmelidir və sonunda təmin ediləcək. Biz münaqişədən sonraki yeni mərhələyə, yenidən qurma və bərpa mərhələsinə, dinc birgə yaşayışın bərpa mərhələsinə qədəm qoyuruq. İnkişaf və əməkdaşlıq üçün yeni imkanlar meydana çıxır. Həmkarlarımızı və tərəfdaşlarımızı yeni perspektivli reallıqları qiymətləndirməyə və onlardan faydalanmağa çağırırıq. Vətən müharibəsi Azərbaycanın parlaq qələbəsi ilə başa çatdı. Ermənistanın noyabrın 10-da biabırçı kapitulyasiya aktını imzalaması ilə Azərbaycan tarixində yeni mərhələ başladı. 44 günlük müharibə nəticəsində çoxillik tarixə malik olan Dağlı Qarabağ münaqişəsi kökündən həll olundu. Yeni Sabah az bildirir ki, qələbəni şərtləndirən amillər çoxdur. Sözsüz ki, bu siyahıda xalq iqtidar birliyi birinci sırada dayanır. Əldə olunan milli birlik və həmrəylik düşmən üzərində parlaq qələbəni təmin etdi. Arxa cəbhənin ön cəbhəyə vermiş olduğu müthiş dəstək düşmənin diz çökməsini daha da sürətləndirdi. Azərbaycan cəmiyyəti milli birliyə və həmrəyliyə necə nail oldu? Müharibə dövründə hava və su qədər zəruri olan xalq iqtidar birliyini təmin etmək necə mümkün oldu? Sözsüz ki, vətən müharibəsinin gedişi və nəticələri uzun müddət ən müxtəlif aspektlərdən təhlil olunacaq. Tarixçilərlə yanaşı, hərbi ekspertlər, psixoloq və sosioloqlar da bu mövzunu tədqiq edəcəklər. Amma yaxın keçmişə ekskursiya etməklə də ilkin mülahizələr səsləndirmək mümkündür. Müşahidəçilər 2-ci Qarabağ müharibəsinin düşmənin biabırçı məğlubiyyətlə başa çatmasını ilk növbədə Azərbaycan cəmiyyətində hakim olan milli birlik və bərabərlik faktoru ilə əlaqələndirirlər. Ümumi rəy bundan ibarətdir ki, hələ müharibə başlamamışdan Azərbaycan cəmiyyəti daxildə birliyə nail olmuşdu. Bunda Azərbaycan prezidentinin birləşdirici rola malik olması öz sözünü demişdi. Prezident İlham Əliyevin cəmiyyətdəki yüksək nüfuzu xalqın onun ətrafında sıx birləşməsini təmin etmişdi. Müharibədən bir neçə ay əvvəl Azərbaycanda korrupsioner və rüşvətxor məmurlara qarşı başladılan mübarizə xalqın prezidentə və onun başında dayandığı hakim komandaya olan inamını daha da artırmışdı. Dövlət başçısının sosial layihələrin icrasını heç bir şərt daxilində dayandırmaması, pandemiya dövründə az təminatlı ailələrə ciddi sosial dəstəyin göstərilməsi ölkədə vətəndaş həmrəyliyini təmin edən faktorların sırasında yer alır. Xalqın dövlətinə bəslədiyi sonsuz inamı müharibə dövründə də sarsılmaması düşmənin iradəsinin vaxtından əvvəl qırılmasını təmin etdi. Vətən müharibəsi Azərbaycanda dayanıqlı həmrəylik yaradı.
Bu isə post-müharibə dövründə qarşıda dayana mürəkkəb problemlərin daha asan həllini mümkün edəcək. Ermənistanda baş naziri Nikol Paşinyanın devrilməsi prosesinə start verilir. Yeni Sabah Azərməni mediasına istinadən xəbər verir ki, Ermənistan müxalifəti və Qarabağdakı məğlubiyyəti həzm edə bilməyib, bunun günahkarı kimi Paşinyanı görə ictimai siyasi fəallar yaxın günlərdə izdihamlı aksiya keçirməyə hazırlaşırlar. Bu aksiya Ermənistanın siyasi həyatı üçün həlledici miting hesab edilir. Müxalif Ayrev Taşnaksütün partiyasının fəalı Artsvik Minasyan deyib ki, sabah aksiya barədə bəyanat olacaq. Detallara varmaq istəmirəm, amma xalq bilsin ki, sabah bu günə qədər ölkənin gələcək inkişafı üçün nəzərə alınmayan təkliflər, keçid hökumətinin qurulması ilə bağlı bütün təfərrüatlar bəyanat şəkildə ictimaiyyətə təqdim ediləcək. Yaxın günlərdə isə böyük miting olacaq, deyə o bildirib. Minasyan əlavə edib ki, sabahki bəyanatda baş nazir postuna namizədlərin də adı açıqlanacaq. Siyasi analitiklər hesab edir ki, Paşinyanın devrilməsi artıq bütün erməni siyasi qüvvələri ilə razılaşdırılıb. Baş nazirin əleyhdarları hesab edir ki, artıq Qarabağda müharibənin dayandırılması barədə imzalanan üçtərəfli sazişin müddəları demək olar ki, tam yerinə yetirilib. Sazişdən sonra belə mülahizələr irəli sürülürdü Rusiya Paşinyanın devrilməsinə qarşıdır. İndi isə erməni müxalifəti hesab edir ki, artıq Paşinyan Moskva üçün əhəmiyyətini itirib. Üçtərəfli sazişin açar müddəası olan Laçının Azərbaycana təhvil verilməsi də həllini tapıb. Bu baxımdan hesab edilir ki, baş nazirin devrilməsi artıq mümkündür. Azərbaycan Prezidenti İlham Əliyevin təşəbbüsü ilə koronavirus infeksiyasına qarşı BMT Baş Assambleyasının xüsusi sessiyası keçiriləcək. Yeni Sabah az xəbər verir ki, dekabrın 3-də baş tutacaq sessiyada dövlət və hökumət başçıları səviyyəsində müzakirələr aparılacaq. İlham Əliyevin bu təşəbbüsü koronavirus infeksiyasına qarşı mübarizə çərçivəsində qlobal həmrəyliyə nail olmaq məqsədi daşıyır. Bunun ölkə başçısı da dəfələrlə qeyd edib. İlham Əliyev koronavirusa qarşı mübarizədə ölkələrin fəallıq nümayiş etdirməli olduğunu, özünə qapanma siyasətinə üstünlük verilməməsinin tərəfdarı olduğunu bəyan edib. Eyni zamanda bu bəşəri bəlaya qarşı birgə mübarizənin daha effektiv olacağını bildirən İlham Əliyevin bu təşəbbüsü BMT üzv ölkələr tərəfindən müsbət qarşılanıb və Baş Assambleyaya xüsusi sessiyanın keçirilməsi barədə qərar qəbul edib. Yalnız Ermənistan bu təşəbbüsə qarşı çıxıb. İrəvanın bu addım təəccüblü deyil. Ermənistan üçün bəşəri dəyərlər, insanlıq bəlkə də ən sonuncu yerdədir. Hər halda faşist Nicdə Qarageni qəhrəman elan edib, ona İrəvanda, abidə ucaldan Ermənistanın bu dəyərlərə sahib olması şübhəlidir. Biz hələ 2-ci Qarabağ savaşı dönəmində ermənilərin törətdiyi insanlıq əleyhinə cinayətlərdən danışmırıq. Yeri gəlmişkən, koronavirus infeksiyasının bəşəriyyəti təhdid etdiyi və dünyanın bu bəlaya qarşı mübarizədə həmrəy olduğu bir vaxtda Qarabağda müharibəni başlayan da Ermənistan oldu. Sentyabr eskalasiyasına qədər İrəvan dəfələrlə cəbhə bölgəsində təxribatlar törətdi, mülki əhalini atəşə tutdu və nəhayət, Azərbaycan ordusu bu təxribatların qarşısını bir dəfəlik almaq üçün əks hücum əməliyyatına keçdi. Ermənistan hazırda koronavirusdan ən çox əziyyət çəkən ölkələr sırasındadır. Amma hətta bu halda da Bakının demək olar ki, dünya tərəfindən dəstəklənən təşəbbüsünə qarşı çıxır. Bu fakt göstərir ki, Ermənistanın Qarabağda apardığı savaş təkcə ərazi iddialarından qaynaqlanmır. Bu həm də etnik təmizləmə siyasətidir və bu siyasət insanlığa düşmən kəsilən İrəvanın əsl mahiyyətinin təzahürüdür.